Allah'ın salamı, rəhməti, bərəkəti hamımızın üzərinə olsun inşallah. Allah Teala rəhmət, məğfirət dolu cümə gününü hamımıza mübarək eyləsin. Bugün inşallah ki bu gündə edəcəyimiz duaları, ibadət, itaatləri Allah Teala bizlərdən qəbul eyləsin. Və əgər yadınızdadırsa Ramazan ayı daxil olanda Hazreti Resulullah'ın Peygamberin məşhur Şabaniyə xutbəsi var idi ki o xutbəni nəzər diqqətimizə çatdırmışdıq ki o xutbədə Hazreti Resulullah bizlər üçün bir çox örnəklər, dualar, istəklər qoymuşdu və bir çox dərslər bizə, əxlaq dərsləri o duada vardır. Və Hazreti Resulullah'ın o məşhur Şabaniyə xutbəsi ki var, Ramazan ayı daxil olanda Hazreti nə buyurmuşdu? Şəhruhu və indəllahi əfzalur şuhur. O ay elə bir aydır ki, Allah yanında ən fəzilətli bir aydır. Və əyyamuhu əfzalul əyyam. Onun günləri ən fəzilətli günlərdir. Və ləyalihi əfzalul ləyal. Onun gecələri ən fəzilətli gecələrdir. Və saatuhu əfzalus saat. Saatları ən fəzilətli saatlardır. Və huve şəhrun duitun fihi ilə ziyafətillah. O elə bir aydır ki, siz onda Allah'ın ziyafətinə, qonaqlığına dəvət almışsınız. Enfusakum hemen o ayda ki ve huve şahru duitun fi ila ziyafetillah o ayda Allah'ın ziyafetine davet olmuşsunuz, konaklığına davet olmuşsunuz. Enfusakum fihi tesbihun. Enfasukum fihi tesbihun. Ve navmukum fihi ibadetun. Ve amalukum fihi makbulun. Ve duaukum fihi mustecabun. O ay öyle bir aydı ki bunu Hazreti Resulullah Ramazan ayı daxil olmamış bizə deyir. Bir gün artıq biz Ramazan ayına demək olar ki, vidalaşırıq. Nəfəsləriniz təsbihdir, zikirdir, ibadət savabı verilir. Yuxularınıza, yatmaqlarınıza ibadət savabı verir. Əməllərimiz Allah tərcahında qəbuldur. Dualarınız müstəcəbdir. Və bunları Hazreti Resulullah buyurduqca gəlir bu məqama çatır ki فَاِنَّ الشَّقِيَّ مَنْ هُرِمَ غُفْرَانَ اللّٰهِ ف۪ي هَذَا شَحْرِ الْعَزِيمِ deyir bədbəxt o insandır ki bədbəxt o şəxsdir ki bu ayda Allah'ın dərgahında bu rəhmət ayında özünü bağışlada bilməyən insan ən bədbəxt insandır yəni bir ay Ramazanda dua edə, tövbə edə, istiğfar edə özünü bağışlada bilməyə. İnsan deyir bu ayda ac qalmaqla, susuz qalmaqla, oya qalmaqla həm acları, həm susuzları, həm yuxusuzları onların vəziyyətini, çətinliklərini anlayır ki, insan ac olanda necə olur, insan susuz olanda necə olur, insan yuxusuz olanda onun halı necə olur. Və həmçinin də insan ac, susuz qalmaqla, oya qalmaqla qiyamət gününün aclığın və susuzluğun insan hiss edir, dadır, yadına salır. Və bu ayda fəqirlərə və yoxsullara kömək edin. Böyüklərə, ağsaqqallara hörmət edin. Uşaqlarınıza qarşı, kiçiklərinizə qarşı hörmət, mehriban, mərhəmət göstərin. Qohum-əqrabaların hallarını soruşun. Onlarla əlaqələri qırmayın. Baxın, Ramazan ayında o qədər Hazreti Resulullah bizlər üçün örnəklər qoydu, nümunələr qoydu və biz artıq bəzilərimiz bu aydan demək olar ki ayın son gününü yaşayır, bəziləri bu günü bayram ediblər. Allah həm oruçlanlarımızın, həm bayram edənlərin, oruçlanların oruzların qəbul eləsin, bayram edənlərin bayramların mübarək eləsin. İnşallah Allah nəsib eləsin gələn Ramazanı sizlə, bizlə bir yerdə keçirtmək, qeyd etmək Allah Teala bizlərə nəsib eləsin inşallah. Və ay daxil olanda biz dedik ki, ay rəhmət aydı, məğfirət aydı,
bərəkət aydı, cəhənnəm odundan qorunma aydı. Mən çox xütbə edib sizi narahat etməyəcəm. Bayaqdan sadaladığım məqamlar ki vardı, ən fəzilətli günlərdir, ən fəzilətli gecələrdir, onları dedi. Hər bir şeyin bir sonu var. Hər bir şeyin bir sonu vardır. Ramazanın da bir sonu var. Və biz artıq Ramazanla vidalaşdıq və yaxud vidalaşırıq. Biz tək Ramazan ayla vidalaşmadıq. Biz Ramazan ayla vidalaşdığımız kimi o ən fəzilətli gecələrlə vidalaşdıq, ən fəzilətli günlərlə vidalaşırıq. Onlara son deyirik. Onlara salamat qal deyirik. Və biz ən fəzilətli saatlarla vidalaşırıq. Biz bu ayda ki dualar edirdik, o dualar bir daha gələn Ramazanda bizə nəsib olacaq. O ay ki onun oturuşu, nəfəs almaq o ayda insana təsbih səbabı verir, onunla vidalaşırıq. Bir ay ki onda oruçlana, onun yuxusuna ibadət səbabı verər, o ayla vidalaşırıq. Biz ay ki insanın əməlləri orada qəbul olur, onunla vidalaşdıq artıq. Dualar müstəcəb olan ayla vidalaşdıq. Sizə zarafat gəlməsin Ramazan ayı. Ramazan o qədər bərəkətli aydı, o qədər rəhmət dolu bir aydı. Həqiqətən insan Ramazanı həqiqi dərk edib tutan insan bir anlıq fikirləşsin ki, ən əzizindən, ən doğmasından ayrılır. Bu ay o qədər möhtəşəm aydı, o qədər böyük aydı, o qədər rəhmət dolu bir aydı. Ariflər, övliyalar, alimlər bu ayı o qədər hiss ediblər, yaşayıblar. Bu ayın son günlərində, bu ayla vidalaşanda ağlayıblar. Göz yaşı töküblər ki, ay bitməsin. Niyə? Həzrət Rəsulullah buyurur ki, ümmətim Ramazanın nə olduğunu bilsəydi, ilin bütün ayların Ramazan olmağı istəyərdi Allahdan. Ramazanı dərk etsəydilər. Bizim içərimizdə elələri var ki, möminlərdən, möminələrdən 3 ay sərasər oruç tutdular. 3 ay sərasər oruç tutdular. Bu zarafat gəlməsin. Adi halda insan bir gün belə, bir saat belə susuzluğa, aclığa dözə bilmir. Amma görün, onların imanlarının gücünə, qüvvətinə, bəziləri 3 ay sərasər tutdular, bəziləri Rəcəbdən bir neçə gün tutdular, Şabandan bir neçə gün tutdular. Amma bəzi insanlar da oldu ki, onlara nə Rəcəb, nə Şaban, heç onlar Ramazandan da bir nəsib alıb apara bilmədilər. Və Hazreti Rəsulullah buyurur ki, bədbəxt o insandır ki, Ramazanı yaşaya, özünü bağışlada bilməyə. Vidalaşırıq əhya namazları ilə, qədir namazları ilə. Vidalaşırıq o Qur'anı ki başımızın üstünə qoyurduq, deyirdik ki, bikey Allah, bi Muhammedin, bi Aliyin. 12 imamı təvəssül edirdik, 14 məsumu təvəssül edirdik onlarla. Vidalaşırıq oruç tutmaqla, vidalaşırıq oruc ağız dua etməklə, vidalaşırıq hər gün ya Aliyüz, ya Azim duasını oxuyurduq, gündəlik duaları oxuyurduq. Düzdür, insan digər aylarda da oruç tutacaq, namaz qılacaq, Qur'an oxuyacaq, dua oxuyacaq, gecələr ola bilsin, oyaq qalacaq. Amma Şəhrül Ramazan əlləzi unzilə fihil Qur'an, Qur'an nazil olan ay olmayacaq o ay. O gecələr, Leylətül Qadri xayrun min əlfişər, o gecələrdən olmayacaq da. Ramazan bir ay bir məktəb idi. O şəxslər üçün onlar gündəlik dərsdə iştirak elədilər və Allahın insana, bəndəsinə buyurduğu tapşırıqları, dərsləri yerinə yetirdilər və qiymətləri də əladır. Onlar oradan əgər nümunə götürüblərsə, o dərslərdən qiymətləri əladırsa, 5-dirsə, o Ramazandan sonra Şəvvalda da, Şəvvaldan sonra digər aylarda da, 11 ayda da onu özündə tətbiq edəcək. Və Allahdan istəyə arzımız bu olsun ki, Ramazandan sonra da bu Ramazanda özümüzü, nəfsimizə ki güc gəldik, halallardan özümüzü çəkindirə bildiksə, demək o insan böyük insandır. O insanın qabağına, qarşısına haram çıxanda yəqin onda da nəfsinə güc gələr. Allah Taala bizi o nəfsimizə güc gələn bəndələrdən qərar versin inşallah. Və Ramazan ayı bir fürsət ayıdır. Ramazan ayının gecələri fürsət gecələrdir, gündüzləri fürsət gecələrdir, saatları fürsət saatlardır, dəqiqələri dəqiqələrdir. Siz təsəvvür edin, biz bir il günahlar edirik. Böyük, kiçik, bilərəkdən, bilməyərəkdən.
Ve Allah Teala da buyurur ki, bu ay rəhmət aydır, məğfirət aydır, bağışlanmaq aydır. Sən tövbə elə, Allahdan bağışlanmaq istəyə, mən səni tövbəmi qəbul edib, səni bağışlayaram. Bir il insan günah edib və bir ildən sonra, 11 aydan sonra gəlirsən, sənin bütün bu qədər etdiyin günahlara qarşı, Allaha qarşı, asi çıxmağa qarşı, böyük günah eləmişsən, kiçik günah eləmişsən, bilərəkdən, bilməyərəkdən günah eləmişik, amma Allah o qədər rəhimlidir ki, mərhəmətlidir ki, mehribandır ki, bütün bunlara baxmayaraq, hər il rəhmət, məğfirət ayında bizə daha növbəti bir şans verdi. Ramazan artıq bitdi. O şans günləri ki vardı, gecələri ki vardı, saatləri ki vardı, getdi. Kimlər üçünsə artıq bayramdır, kimlər üçünsə dəqiqələr, saniyələr qalıb, saatlar qalıb. Və bu şans ayında Allah Teala insana bir şans fürsət verir ki, bizləri bağışlasın, bizləri təmizləsin, bizləri paçlasın. Biz deyirik, Allahu Ekber, Allah böyükdür. Böyük olan Allah'ın bağışlanmağı da böyükdür. Biz deyirik ki, Ramazan ayının iftar duasında ne buyurdu? Allahümme leke sumtu ve ala rızka aftartu ve aleyke tevekkaltu. Ya vasiyel mağfireti ihfirli. Ey bağışlanmağı geniş olan Allah. Yani Allah'ın bağışlanmağı o kadar genişdir ki, siz onu heç bir şeyle təsəvvür edə bilməzsiniz. Neyle insan onu təsəvvür eləsin, bu mümkün değil. Bu qeyri iradi, qeyri adi, belə fövqal bəşər. Biz deyirik, belki onu da deyə bilmərik. Fövqalada bir bağışlanmaqdır ki, rəhmətdir ki, məğfirətdir ki. Və bu ayda o Allahın bağışlanması böyüdür. Bu bir hədiyə ayıdır ki, insan burada hədiyələr əldə edə bilərdi. Allahın rəhməti sonsuzdur, genişdir. Bağışlanmağı sonsuzdur. Elə hey deyir, gəl. Elə hey sənin çağırır, istə. Təki sən gəl, təki sən istə. Bunu yalnız və yalnız bağışlayan, mehriban, rəhmedən, mərhəmətli Allah deyə bilir. İndi bizim bəzən görürsən ki, ailədə həyat yoldaşı, ər, ata, baba, əmi, dayı, bizim böylərimiz belə deyə. Biz onları bir qədər incidəndə, bir dəfə, iki dəfə, üç dəfə, da dördüncü dəfə sənə deməz, gəl, səni bağışlayıram, sənin üçün keçirəm. Və yaxud müdür olsun, sədir olsun, direktor olsun, hər hansı bir yerdə işləyirsənsə, bir dəfə bir səhv iş görərsən, iki dəfə bir dənə səhv iş görərsən, görürsən, nə edirlər? Bu idmanda da belədir, həyatda da belədir. Bəzən görürsən ki, ona bir dəfə acıqlanırsan uşağa, ikinci dəfə onu döyürsən, üçüncü dəfə onu başqa cür cəzalandırırsan, hansısa formada cəzalandırırsan, da cəza növü qutarandan sonra sən daha ona rəhm edə bilmirsən. Deyirsən, mənim gözümə görsənmə. İşdə də belədir. Bir dəfə şifahi xəbərdarlıq verirlər, bir dəfə yazılı xəbərdarlıq verirlər, sonra səni eləyirlər, işdən uzaqlaşdırırlar. İdmanda da belədir. Bir dəfə şifahi xəbərdarlıq verir, bir dəfə sarı vərəqə verir, ikincisini verir, qırmızı da səni eləyir, oyundan çıxardır. Amma Allah Taalanın huzurunda insan, nə qədər bunları edirsən, Allah eləyi buyurur ki, gəl, bağışladım, əff elədim, güzəşt elədim, tək sən gəl istə. Biz nə qədər istəyə bilirik? Bizə də bizim istədiklərimiz elə budur. Estağfurullah, Rabbi və atub iləy. 70 dəfə dedik, vəssalam, bitdi. O gün dedim, istiğfarı deyəndə insan öz günahını gözünün önünə gəlib, gətirib, bir alnını səcdəyə qoysun. Niyə o əhya namazında deyir ki, qədir namazında deyir ki, namazdan sonra dərhal alnını səcdəyə qoy, 70 dəfə estağfurullah və atub iləydi. Alnını səcdədə qoyanda fikirlər, düşün. Mən istiğfar edirəm, Allahdan bağışlamaq istəyirəm. Nə üçün? Yani o gün filankəsin qeybətini elədi. O gün naməhrəmə baxdım. O gün qeybətə qulaq astım. O gün uşağı döydüm, qışqırdım. O gün filankəsin haqqını yedim. Və s. və ilə axı, insan öz günahlarını gözünün önünə gətirsin də. Və onları gətirə-gətirə desin, əstəğfirullah və ətubu ilə. Ey bağışlayan Allah, ey rəhmədən Allah, sən bağışlayansan, sən rəhmədənsən, əfədənsən, mən bu günahımdan tövbə edib səndən bağışlamaq istəyirəm. Bunu yalnız və yalnız Allah bu fürsəti insana verir. Çox vaxt görürsən, ata da bunu vermir, əmi də bu fürsəti vermir, dayı da vermir, müdür də vermir, direktor da vermir, başqası da vermir. Biz Hz. Əli Əleyhissalamın o
şahadət gecələrində, qılıncdan zərbə aldığı gecələrdə, ümumiyyətlə Əli Əleyhissəlam haqqında danışanda çox vaxt bu söz o qədər kitablarda mənə rast gəlib, özü də bunu mən dəfələrlə dönə-dönə bəzən təkrarlayıram. Bu təkrarlamaq həm sizin üçündür, həm də özümdə istəyirəm bir təsir qoysun. İnsanın pisliyə qarşı yaxşılıqla cavab verməsi. Bizə pislik olunanda insanlar görürsən ki, pisliyə elə pisliklə cavab verirlər. İndi bayaqdan danışıram, söhbət edirəm, bu bağışlanmağı geniş olan Allah Teala bizlərin o pisliklərimizi elə hey örtür, gizlədir, bağışlayır, əff eləyir. İstəmir bəndə Allahın huzuruna gedəndə getsin orada əzab əziyyət çəksin, cəhənnəmə düşsün, ateşdə yansın. Allah Teala bir vasitə ilə istəyir ki, bir məqam axtarır ki, o bəndəni cənnətə beyişdə aparsın, onu bağışlatsın. Hz. Rəsulullah əyləşmişdi. Bu gün də bu söhbəti edirlər ki, niyə Əli əleyhissalam digərlərindən üstün nəzərdə tutulur? Əvvəla Əli əleyhissalam biz digərlərindən üstün tutmuruq. Əli əleyhissalam özü o üstünlüyü qazanır. Sən burada siz ailədə də baxın, qohum əqrəbədə də baxın, görürsən ki, bir nəfər o nəsildən hamı onu əzizləyir, onu çox istəyir. Görürsən onun nəyinə görə? Onun ədəbinə görə, davranışına görə, hərəkətlərinə görə. Görürsən, aqsaqqaldan kiçiyə hamı o insana hörmət edir. Hz. Əleyhissalam bunu öz həyatında qazanıb, bunu tətbiq edib. Allahın buyurduqlarını, Quranın buyurduqlarını, Peyğəmbər Rəsulü Xudanın buyurduqlarını öz həyatında bunları tətbiq edib. Və bizə də buyurulub ki, biz onları tətbiq edək. Digər sahabələr, bizim digər sahabələrdə hörmətimiz var, xəlifələr hörmətimiz var, amma biz onların həyatına baxsaq, səhv eləmirəmsə, əhya gecəsi dedim mən, Hz. Əleyhissalam yəni heç bir dində olmadan, yəni onun ilk dini və əzəli dini, son dini İslam dini olub. Hz. Əleyhissalam Peyğəmbər Rəsulü Xudanın dizlərində tərbiyə alan Əleyhissalam İlk dəfə, yəni, dinə şəhadət gətirib necə? Əşhədu ən la ilahə illallah, əşhədu ənnə Muhammədən Rəsulullah. Bunu başqa heç bir səhabə, onlar da din qəbul ediblər, İslama gəliblər, amma hamısı sonradan. Yəni, 8 yaş, 10 yaş, 12 yaş, ondan yuxarı deyə bilməzlər. Yəni, deyərlər ki, həddi buluq yaşından sonra Hz. Əleyhissalam İslamı qəbul edib. Xeyri, Hz. Əleyhissalam həddi buluqdan öncə İslamı qəbul edib. Və Hz. Əleyhissalamın bir gün Peyğəmbər Rəsulü Xuda əyləşib və sahabələr əyləşiblər, sual edirlər Allah Rəsuluna ki, Ey Allahın Rəsulü, sən niyə əlini digər sahabələrdən çox istəyirsən? Digərlərindən çox sevirsən, istəyirsən? Hz. Rəsulullah bir orada əxlaq nümunəsi görsədir, bu xüsusən cavanlara deyirəm, bəzən insan həyatda görsən, bugünkü gündə hamımızda var da, nerv, əsəb, aqressiya, hisslənmək, biraz depressiya. O insanlar bunu özlərində, həyatlarında tətbiq eləsələr və Ramazan nə üçündür? Ramazanda oruç tutmaq nə üçündür? Elə az qalmaq üçündür? Yox. Elə o hissdən, əsəbdən, qəzəbdən, depressiyadan, ruh düşkünlüyündən çıxmaq üçün. Sənin artıq ruhun böyüməlidir, təmizlənib. Sən o bütün günahlar ki, vardır səni yükləmişdi, deyirsən, özümü ağır hiss edirəm, istiğfar elədin, tövbə elədin, bağışlanmaq istədin və bugün sən artıq özünü rahat hiss eləməlisən. Əgər rahat hiss eləmirsən, demək hələ tam hansısa orada nöqsanlar var. Təmizləməlisən özünü. Bugün, bu gecə fürsətlər bunlar. Hz. Rəsulullah sual eləndə ki, səhabələrin içində niyə Əli əleyhissalamı daha çox sevirsən? Hz. Bir sadə bir misal deyil orada, çoxlarımız, cavanlar xüsusən diqqət eləsinlər. Deyir ki, biri səni əsəbləşdirəndə, qəzəbləndirəndə, hissləndirəndə, sən onu ne eləyəsən? Biri deyir ki, bağışlayaram. Deyir, bəs ikinci dəfə suala cavab verə bilmir. O birisinə verir, o deyir, iki dəfə bağışlayaram, suala cavab verə bilmir. Yəni, iki dəfədən artıq bağışlayaram deyən olmayıb. Bir, iki, üç, Hz. Bir neçə sahabə ki, orada əyləşmişdi, o sualı vermişdi, hamısından soruşur. Biri deyir, bir pisliyə eləyərsə, bir dəfə onu bağışlayaram. İkinci dəfə dinmir. O birisinə deyir ki, bir dəfə pisliyə eləsə, nə eləyərsən, deyir, bağışlayam. İkinci dəfə də keçərəm, da üçüncü dəfə keçə bilmir. Da ikidən oyana keçə bilən yoxdur orada. Həmin o sualı Hz. Əli əleyhissalama verir ki, ya Əli, biri sənə pisliyə eləsə, səni əsəbləşdirsə, səni hissləndirsə,
Səni qəzəbləndirsə, nə eləyəsən onu? Deyir, bağışlayaram. Eyni sualı ikinci dəfə Əli əleyhissalama verir. Əli əleyhissalamdan yenə cavab gəlir, bağışlayaram. Üçüncü dəfə yenə sualı verir. Üçüncü dəfə Əli əleyhissalam yenə buyurur ki, bağışlayaram. Dördüncü dəfə yenə sual olunur. Deyir, bağışlayaram. Beşinci dəfə yenə sual olunur. Deyir, bağışlayaram. Altıncı dəfə yenə sual olunur. Deyir, bağışlayaram. Yeddinci dəfə yenə sual olunur ki, biri sənə pislik eləsə, əsəbləşdirsə, qəzəbləndirsə, hirsləndirsə, nə eləyərsən? Deyir, bağışlayaram onu, güzəşt eləyərəm. Yeddincisində axır sahabələr belə deyirlər də, əllərini qaldırıb təslim olurlar ki, deyirlər, ey Allahın Rəsulü, indi bildi ki, sən onu bizdən niyə çox sevirsən. Bax, Ramazan ayı, sözümün bununla tamamlayıram ki, o aydır ki, insan bağışlada bilsin. Sən necə bağışlamaq istəmirsən Allahdan? Bəs sən də bağışlamağı bacar, əff eləməyi bacar, güzəşt eləməyi bacar, üstün örtməyi, eybi örtməyi bacar. İnsan onda böyüyür. Onda olur insan böyük insan. İnsan böyüklüyü onun boyu ilə, çəkisi ilə, vəzifəsi ilə deyil ki. İnsanın böyüklüyü o Allaha tərəf nə qədər yaxınlaşa bilir. Məsumlardan gələn hədisdir. Bugünün zəmanənin nəbzi ilə eyni olan bir hədisdir. Hamınız bu hədisi qəbul eləyəsiniz ki, məsumlar buyurublar ki, vaxt gələcək dini, imanı qoruyub saxlamaq, əldə közü odunu saxlamaq qədər çətin olacaq. Həqiqətən, bugün elə bir gündür. Çətin bir gündür. Bəzən başqalarını ittiham eləmək. Bugünün ən asan işidir, bir başqasını ittiham eləmək. Bir başqasını ittiham etməmişdən öncə özü onun yerinə qoy. Bu əsas məsələdir. Və bugün çəkilib qırağda, necə deyirlər, qırağdan baxana döyüş deyir, asan gəlir. Kənardan başqasını ittiham eləmək ən asan işdir. Bu hədisi, bu rəvayəti, bu dastanı, bu əxlaqi bir hekayəni bəlkə də sizin üçün danışmışam, bölüşmüşəm. İki qardaş olur, bunlardan biri, ikisi də ibadət əhli olur. Biri baxır, görür ki, şəhərdə, camatda bu belənçi bir vəziyyətdə iman saxlamaq çətindir. Qərara gəlir ki, biraz şəhərdən uzağa çəkilsin. Geçsin bir səhralıqda, özü üçün orada bir ibadət yeri düzəldir. Deyir, gedim orada namaz qılım, ibadət edim, imanımı saxlayayım. Gedir orada elə zəmbil toxuyur, onunla dolanır. Qardaşın digəri isə tacir olur, qızıl satan olur. O da şəhərin mərkəzində, qızıl satılan yerlər azadən harada olur? Bazarın mərkəzində olur da. Orada öz üçün bir dükan açır, orada xidmət edir. Bunlar bir müddət bir-birlərindən ayrılırlar və bir gün o meşədə, meşəyə çəkilən, kənara çəkilən o qardaş bir zəmbil toxuyur. Zəmbilin içini doldurur su ilə, göndərir o zərgər qardaşı üçün. Balaca bir zəmbil toxuyur, içində doldurur suyu, göndərir o bir qardaşı üçün. Qardaşı da baxır ki, zəmbil içində su, su da axmır. Yəni, zəmbil o suyu saxlayıb. Götürür bir suvenir kimi, asır o dükanında. Bu qızıl satan qardaşlar götürür pambığın içində köz qoyur, göndərir o meşədə olan qardaşı üçün, o bir qardaşı üçün. Buradan ora köz o pambığı yandırmır. Üstündən bir müddət keçir, bu meşədə işləyən, daha doğrusu meşəyə çəkilən qardaş, ibadət itaatə gedən qardaş, bir gün gəlir bu qızıl satan qardaşı yoluxmağa. Gəlir onu yoluxanda, elə olur ki, aralarında söhbət düşür. Kimsə bu qızıl satan qardaşı çağırır, deyir ki, bu zəmbil toxuyan qardaşı, 5 dəqiqə məni burada əvəz elə, yəni 1-10 dəqiqə məni burada əvəz elə, yarım saat məni əvəz elə, gəlirəm. Deyirlər, yaxşı oturmuşam dükanda gələrsən, orada da qızılın qiymətləri orada görsədilib, hamısı var. Bir xanım gəlir, adətən qızılı xanımlar alır da, bu qızla baxım, o qızla baxım, ona baxım, baxır, baxır, deyir, birini tax, qulağına taxır, deyir, bir dənə bax belə, bu tax deyəndə əli dəyir bunun qulağına, bax belə. Baxır, görür ki, zəmbildən su başlayır axmağa. Qardaşı gəlir, görür ki, zəmbildən su axır, deyir, nə oldu, hadisəni danışır. Ona deyir ki, elə bilirsən ki, qırağa çəkilib, orada çəkilib, iman saxlamaq ən rahat işdir. Heç kəs səndən heç nə soruşmur, heç kəsin məsuliyyəti yoxdur, heç yerə cavabdeh deyilsən, hamısı rahatlıq da oturmuş özün. Amma burada cəmaatın içində, mən gör neçə vaxtı burada imanımı, əqidəmi saxlayıram, dinimi saxlayıram.
En büyük hüner odur ki, insanların içinde öz dinivi, imanını koruyup saxlayabilirsin. Ve çok çetindir bugünkü gündə, həqiqətən dünyamızda bunu koruyup saxlamaq. Peygamber zamanına sələvat edirik inşallah. İmam Cəfər Sadiq Aleyhisselam'dan mübarək bir hədis varımızdı. İmam Cəfər Sadiq Aleyhisselam buyurur ki, Allah övliyaları sükutu seçdilər. Yəni danışmamağı seçdilər. İmam sonra davamında buyurur ki, onların sükutu zikir idi. Əgər danışmırdılarsa, danışmamaqları nə idi? Zikirdi. İnsan var, görürsən, bütün günü danışır. Danışdığın da bir faydası yoxdur. Bu danışdığın içində bir dəfə olmur ki, bir Allahın adını tuta, bir Peyğəmbər adı tuta, bir imam adı tuta. Yadınızdadırsa, Ramazan söhbətlərində dedi ki, Allahın üç adamdan xoşu gələr, üç adamdan xoşu gəlməz. O dedi, çox yiyən, çox yatan, çox danışan. Onlardan biri neydi? O xoşu gəlməyən insanlardan biri nədir? Çox danışan. Xoşu gələn insanlardan kimdir? Az yiyən, az yatan, az danışan. Bu az danışan insan kimə deyirlər? Onlar danışıqdan çox bütün sözlərini zikrə həsr edərlər. Allahı zikr etməyə. Baxdılar, baxışları ibrət idi. Çox böyük ariflər, alimlər, övliyalar, onlar insanlara söz deməyiblər. Hətta görsən, övladlarına, şagirdlərinə söz deməyiblər. Göz işarəsi ilə, bir baxışla qarşıdakı nə edib? Başa düşüb ki, o nə deyirlər? Onların deyir, baxışları ibrət idi. İndi onlar söz söyləməyiblər, Allah övliyaları. Deyir, söz söylədilər. O ki, söz söyləyədilər, söylədikləri söz hikmət idi. Bir söz danışardılar, o dedikləri söz ancaq hikmət idi. Hikmət dolu sözlər olub. Hə, cəmaat arasında gəzmirdilər. İmam buyurur ki, cəmaatın arasında gəzirdilər. Cəmaat arasında gəzməkləri bərəkət idi. Allah övliyaları. O da cəmaatın içində iman saxlamaq, dilivi qorumaq, baxışıvı qorumaq, söz söyləyəndə sözvə diqqət eləmək. Bunlar çox önəmli məsələlərdir. Ramazan bizə bunları öyrətdi. Orucluq bizə bunları öyrətdi. İndi mənim orucum necədir, nətərdir, namazım necə olub, əhyalarım necə olub, bir Allaha bəllidir. Gecə gündüz Allaha yalvarırıq ki, Allah günahlarımızı bağışla, dualarımızı qəbul elə. İndi də dua edirəm ki, ilahi pərverdigar, o tutduğum orucu məndən qəbul elə, tutduğum namazı, əhyamı. Biz elə bilməyəli, səhərdən axşama kimi biz yeməkdən çəkindik, orucu batır edən şeylərdən çəkindik, mən oruca. Gəldim, namazı qıldım, namaz qılana. Gecə əhyə saxladım, əhyə gecəsi namazını qıldım, əvvəz salam. Yox, bunun Allah yanında qəbulluğu nə dərəcədədir, nə qədədir? Əsas çətin məsələ odur. Əsas mühüm məsələ odur. Bu, qəbulluq məsələsidir. Bunun üçün də nə etmək lazımdır? Bütün əməllərimizdə, işimizdə, davranışımızda, elə tək burada mən belə qəşən danışım, rahat bunlar da desin, bəh, bəh, hacı. Hacı və digər namaz qılan digər. Evdə də belə olmalısan, övladla da belə olmalısan, cəmiyyətlə də belə olmalısan, insanlarla. Bunu mümkün deyil insan birdən-bir eləsin, amma bu nədir? Tədricən insan həyatda bunu əldə eləməlidir. Həyat yaşayışımız bu 40, 50, 60, 70 il yaşayır, praktikada bir. İnsan buradan yığır, görürsən, yaşlı adam bəzən uşağa deyir ki, bala bunu eləmə. Uşaq nə qədər ki, onun həyatını yaşamayıb, onları dərk eləyə bilmir. Subay adam, evli adam haqqında heç nə deyə bilməz. Amma evli adam subay haqqında danışa bilər. Evlənib, övladı olmayan, övladı olan haqqında onu itham eləyə bilməz. Amma övladı olan insan onu itham eləyə bilir. Baba olan, o özündən aşağı atanı itham eləyə bilir və digər və s. İnsan ta ki həyatda onu yaşamasa, başqasını itham eləmək düzgün deyil. Və bu Ramazan ayının namazında, bayram namazında, bilirsiniz, bayram namazı iki rikətdir. Əs-salatla qılınır. Birinci rikətdə Fatihədən sonra Əla surəsidir. İkinci rikətdə Fatihədən sonra Şəms surəsidir. Sadəcə birinci rikətdə Fatihədən sonra hər hansı bir xırda surəni deyə bilərsən, ikinci rikətdə də Fatihədən sonra hər hansı bir bildiyin surəni deyə bilərsən. Burada bir məsələ nədir? Burada qunutların
məsələsi var. Bəzi alimlər keçmişdə 5 qunut birinci rikətdə, 4 qunut ikinci rikətdə deyirlər. Sonraki alimlər qunutların sayını biraz azaltmışlar. 4 birinci rikətdədir, 3 ikinci rikətdə qunutdur. Fərq eləməz, qunut müstəhəb bir əməldir. Amma tövsiyə olunubdur ki, Ramazan ayında bu qunutları yerinə yetirəsən və o qunut duasını deyib inşallah mən xütbəmi tamamlayıram inşallah. Sizlər üçün dua edərəm, sizlər də bizim üçün dua edərsiniz. İnşallah Ramazan ayının duasını oxuyarıq. Biz artıq bugün vidalaşdıq Ramazandan. Ya Ali Yazimi oxuyarıq inşallah Allahın izni ilə. Allahdan istəyərik ki, Allah Taala gələcək Ramazanları da, Ya Ali Yazimləri də bizlərə nəsib eləsin inşallah. Qunut duasında buyurur ki, Allahümme ehlel kibriyayi vel əzəmə. Ey əzəmət, böyüklük sahibi olan Allah. Və ehlel cudi vel cəbərud. Ey hökm və səxavət sahibi olan Allah. Və ehlel affi vel rəhmə. Ey bağışlanmaq və rəhmət sahibi olan. Və ehlel təqvə vel məqfirə. Ey bir daha buyurur. Əffedən, məğfirə sahibi olan Allah. Bunları Allahın o cəmal, cəlal sifətlərini dedikdən sonra nə buyurur? Əsəluka bi haqqi hazəl yovmi. Səni an verirəm, səndən istəyirəm bu günün haqqına. Hansı gündür? Əlləzi cəaltəhu lil müsliminə idə. Müsəlmanlar üçün bayram qərar verdiyim bu günün haqqına, bu bayram günün haqqına səni an verirəm, səndən istəyirəm. Nə istəyirəm? Sonra və li Muhammedin sallallahu aleyhi və alihi. Zuhran və şərəfən və kəramətən və məzidən. Və o peyğəmbərə ona salam salavat göndərirəm. O şərəfli peyğəmbərə, o kəramət sahibi olan, o şan şöhrət sahibi olan peyğəmbərə. Ən tusalli ala Muhammedin və ali Muhammed. Salavat zikredirəm, salam göndərirəm peyğəmbər və ali peyğəmbərə. Və ən tudxilani fi kulli xeyrin ədxəltə fi Muhammed və ali Muhammed. Allahım, bu bayram günündə səndən istəyirəm ki, o xeyirlər ki var, onları peyğəmbər və ali peyğəmbərə nəsib eləmişsən. Peyğəmbər Rəsulü Xudanı, onun əhli beytini ora daxil eləmişsən. İstəyirəm məni də ora daxil edəsən. Bayramda etdiyi dua. Van tuxrucani min kulli suin axrajda minhu Muhammed və ali Muhammed. Pisliklər ki var, silkinliklər ki var. Peyğəmbər onun pak əhli beytini ondan təmizləmişsən. Səndən istəyim budur ki, məni də o silkinliklərdən, pisliklərdən təmizləyəsən. Salavatuka aleyhi və aleyhi mədə. Onların hamısına, yəni Peyğəmbər və onun pak əhli beytinə cəmən salam, salavat zikr etdikdən sonra, dedikdən sonra Allahumma inni əsəluka xayra ma səaləka minhu ibaduka salihin. Səndən istəyirəm. O xeyirləri istəyirəm ki, onları sən öz salih bəndələrimə vermişsən. Səndən o xeyirləri istəyirəm. O yaxşılıqları istəyirəm. O gözəllikləri istəyirəm. Və auzu bikə, pənah aparıram sənə. Nədən? Fihi min məstəazə minhu ibadikə salihin. O sənin salih bəndələrin, qulların ki, o pisliklərdən, o çirkinliklərdən sənə pənah aparıblar. Mən də bütün pisliklərdən, çirkinliklərdən sənə pənah aparıram. Bax, bu Ramazan ayının bayramının duasıdır. Allah Taala o şəxslər ki namaz qılmayıblar, sabah qılacaqlar inşallah. Onlar onu o dualarda onu istifadə edərlər. Azərbaycanda da istəyə bilərlər. Və bir hədisi deyib inşallah. Həzrət buyurur ki, məsumlar buyurur ki, dörd şey vasitəsilə yuyurlar. Dörd şey vasitəsilə yuyurlar. Hansılardır? Bir üzdü, dildi, qəlbdi, bir də günah. Bunların hamısının yuyulma vasitəsi var. Buyurur ki, üz göz yaşı vasitəsilə yuyular. Qiyamətin günü 3 dəstə göz ağlamaz. Onlardan biri də Allah üçün, Allah rızası üçün tökülən gözdür, yaşıdır. Demək, haramdan çəkilən gözdür. Bir də ki, gecə oyaq qalan göz. Bunlar qiyamətin günü yanmazlar. Və buyurur ki, bu üzü göz yaşı vasitəsilə yuyarlar. İndi bəzən bu göz yaşına qarşı çıxırlar, elə kişi də ağlamaz. Ağlamaq insanın fitrətində var. Bizim fitrətimizdə gülmək də var, ağlamaq da var. Bunu Allah qoy bizim fitrətimizdə. Həzrəti Adəm əleyhissalam neçə il göz yaşı dökür bağışlanması üçün. Həzrəti Əyyub əleyhissalam, peyğəmbərlərimiz, imamlarımız, xanım Zeynəb sallallahu əleyhə, İmam Zeynəb əbdin əleyhissalam, bunlar ağlayıblar. Üz göz yaşı vasitəsilə.
Dil nə vasitə ilə yuyular? Dilimizi deyir zikirlə yuyun, zikirlə. Bu dil ki Allah Teala bir nemətdir ki verir bizə. Digər varlıqlarda da var dil. Amma danışma qabiliyyətini biz insana verib də. Və buyurur ki insan sən o dilini yu. Nə ilə yu? Nə ilə təmizlə? Vasitə nədir? Zikir. Ramazanda Allahu Ekber dedi, Elhamdülillah dedi, Sübhanallah dedi, La ilahe illallah dedi. Bu zikirlər ki var, ən asan zikirlərdir. Allahın digər adlarını tuta bilərsən, Rəhman, Rəhim, Qafur, Əziz, bunları zikir edə bilərsən. Bu zikirlər insanın dilinin yuması üçün, təmizlənməsi üçündür. O təsir qoyar, daha sən o dillə yalan danışmazsan, böhtan atmazsan, qeybət eləməzsən və s. vəlaxır. Gəldi qəlbə. Deyir, qəlbi də xofla, qorxu ilə yuyun, Allah qorxusu ilə. İnsanın qəlbində bir Allah xof olmalıdır. Biz xof deyəndə o xof nəzərdə tutulur, o qorxmaq nəzərdə tutulur. Ən sevdiyin insan kimdir həyatda? Əgər atandırsa, anandırsa, nə bilim, sevgilindirsə, övladındırsa, biz ondan qorxmaq necə olur? Məsələn, bir iş görmüsən, deyirsən ki, qorxun nədir? Əgər sevgilin bunu bilsə, atan bunu bilsə, anan bunu bilsə, bəlkə o sənə cəza verməyəcək. Amma gecə gündüz yalvarırsan ki, onu bilməsin, o aşkar olmasın. Bir qorxu var da, bir xof. O qorxu, o qorxudur, o xofdur. Allah o qədər bəndəsini sevir və bəndəsinə də deyir ki, sən də mənim yaratdıqlarımı sev. Ümumiyyətlə, din nəyin üzərində qərar tutur? Sevginin, eşqin, məhəbbətin, mərhəmətin üzərində qurub. O da buyurur ki, insanın qəlbinin paç yuyulması ancaq Allah xofin olmalıdır. Yəni, insanın qəlbində Allah xofu olaraq bizdə bəzən insana deyirlər, heç olmasa Allahın bir Allah xofu olsun sənin qəlbində. Və sonuncusu hamımıza aid olan və burada insan artıq hər bir şey və burada günahlarımız, mənim günahlarım, xətalarım, səhvlərim bilərəkdən, bilməyərəkdən bunların da yuyulması var. Deyir, yuyulmasının yolu vasitəsi nədir? Ramazan ayı bir ay boyunca nə dedik? Bağışlayan, rəhmedən, mehriban, qafur, rəhim, istiğfar edədik, tövbə elədik. O tövbədir, tövbə. İnsan günah edər, amma günahını yumalıdır. Günahını nə ilə yuyarsan, tövbə edərsən, Allahdan bağışlanmaq istəyərsən. Bir ay Ramazan bizə bunu öyrətdi ki, o günahlar ki eləmişsən, onları yad elədin, onlardan tövbə elədin. Bundan sonra da bu səndə silsiləvari davamlı olsun. Daha demə, Ramazan qurtardı, tövbə də qurtardı, Ramazan qurtardı, zikir də qurtardı, Ramazan qurtardı, gözümü, qulağımı, əza üzvlərimi haram şeylərdən çəkindirmək də qurtardı. Ramazan qurtardı, da qəlbim nə istədi, ürəyim nə istədi, onu eləyərəm. Yox, Ramazan onun üçündür ki, hissə-hissə, anbağın, ilbəyil bizi təlimatlandırır ki, bax, yavaş-yavaş, o pisliklərdən, çirkinliklərdən təmizdən, gəl Allahın huzuruna. Gecimiz, tezimiz Allahın huzuruna gedməkdir də. Allah nəsib eləsin bizə, gələn Ramazanı bir yerdə keçirməyi bizə nəsib eləsin. İnşallah bayramımız mübarək olsun, oruz namazımız qəbul olsun. İnşallah Allah and verə izzətinə, cəlalına, böyülünə xatır bu Ramazan son Ramazanımız olmasın inşallah. Bu cüməni son cüməmiz qərar verməsin inşallah. Allah Taala evlərimizə, ailələrimizə, məmləkətimizə sülh, əmin-amanlıq, bol-bol hələr uzun nəsib eləsin inşallah. Bismillahirrahmanirrahim. İnna ataynakal kavsar fasalli rabbika vanhar inne şanika vel abtar. Sadaqallahul aliyyul azim.